Верилищем баш спонсора Оскар Ушах Бахчасы. Верилищем баш спонсора Nesquik Какао. Salam əziz analar, analar məktəbinin yeni buraxılışında hər birinizi xoş gördük. Bugün yenə sizlərə faydalı olmaq üçün çox maraqlı məlumatlar, çox maraqlı mövzular və çox dəyərli mütəxəssislərlə qarşınıza gəldik. Yaxşı olar ki, vərəqlərinizi, dəftərlərinizi və qələmlərinizi hazırlayasınız, özünüz üçün qeydlər aparasınız. Çünki mütləq ki, sizin suallarınıza bugün cavab tapılacaq. Biz bugün uşaqların sağlam qidalanmasından, onların yüklənməsindən, çünki bu dəqiqə bütün dünyada ən böyük problemlərdən biri övladlarımızın fiziki və zehni olaraq həddindən artıq çox yüklənməsi ciddi problem təşkil edir və biz də bugün studiyamızda bu mövzu ətrafında maraqlı söhbətlər aparacaq. Diqqətiniz bizdə olsun. Mən məktəbə getmək istəmirəm, yazmaq istəmirəm. Yəqin ki, sizin də evinizdə bu cümlələr az səslənmir. Məktəb yükünü balaca uşaq çiyinlərində daşımaqda hələlik çətinliyi çəkən balacalarımız bəzən yalnız gözyaşı ilə biz valideynləri yorulduqlarına inandırmağa çalışırlar. Elə mənim qəhrəmanım Zəhra kimi. Zəhra da bir çox həmyaşıdları kimi bu il ilk dəfə məktəb partası arxasına keçib. Kitab dəftərini, məktəbli formasını sevsə də, bu sevgidə biraz bir oyunun elementləri var. Məktəb proqramının ağırlığını isə hələ də qəbullanmaq istəmir. Dərsdən evə qayıdan Zəhra, həmyaşıdları kimi oyun oynamağı, çizgi filmi seyretməyi, növbəti günün dərs hazırlıqlarından biraz daha çox sevir desək, yəqin ki, bu şirin qızcığaz bizdən inciməz. Dərsləri etmək vaxtı gəldiyidə isə... Məlumə verməyib. Bəs kimi? Evə verməyib. Evə yazı verməyib. Necə olar, bəs bizə dedik ki, evə yazı vermişəm? Bunu verməyib. İndi evə heç bir tapşırıq verməyib məlumə? Ancaq oxumaq. Yazmaq verməyib. Белка школу прискакала, простите, опоздала. Мама школу собралась, поступает в первый класс. Oxumağı, şeir söyləməyi sevsə də, nə edəsən ki, yazmaqla heç arası yoxdur. Dərslərin yeni başlamasına baxmayaraq, balaca Zəhra dərslərin çoxluğundan artıq yaman şikayət edir. Bəlkə onun dediklərində bir həqiqət payı da var. Çubuğu bir daha versin. Şey yazmıyor sen indi. Yazmalısan da. Hamısını yazmalısan apa. Yani biri de sen indi. Niye ben niye ki? Üç tane ben olmamızı veririm. Yorulur ama. Yani başlamamışsan yazmalı. Nə verib? Nə verib de görüm? Ağlama de görüm nə verib de. Balacağını görəsən necə yükləmişdilər ki, o qədər üsyan elədi bizlərin, hər birimizin də diqqətini cəlb elədi, çox şirindi. Amma bəzən unuduruq valideynlər olaraq, düşünürük ki, övladımızın sağlamlığında bir problem yoxdur və bunu normal qəbul edirik, onların yorğunluğunu, dərsə marağının itməsini, azalmasını və yaxud da hər hansı bir fiziki narahatlığı olanda bunu göz ardı edə bilirik. Halbuki yer kürəsindəki uşaqların haradasa 50%-dən artığı yüklənmə əziyyət çəkir və bu yüklənmə onların həm fiziki sağlamlığına, həm zehni sağlamlığına, psixoloji sağlamlığına çox ciddi təsirlər göstərir. Hansı ki, biz bunun qayğısına indidən qalmalıyıq, bunun çarəsini axtarmalıyıq, bununla maraqlanmalıyıq. Yəni, bugün biz mütəxəssisimizi də məhz bu mövzu ətrafında uşaqların yüklənmədən necə azad olacağını öyrənmək üçün dəvət eləmişik və bu müzakirələri indi başlayacaq. Sizə indi Xırdalan şəhərində yerləşən Saf Psixologiya Mərkəzinin klinik psixoloqu Səidə xanım Əliyevanı təqdim edirəm. Buyurun Səidə xanım, xoş gəlmişsiniz. Salam. Əyləşin. Bəli, Səidə xanım, yüklənmə nədir? Övladlarımızı bundan necə xilas edək? Yəni, bunun haqqında sizdən yaxşı ətraflı məlumatlar gözləyirik. Əsəncə xanım, çox maraqlı bir mövzudur.
Yəni çoxdan istərdim bu mövzunu biraz açıqlayaq. Psixoloqlarımız hər bir mövzuya toxunurlar, amma ki ən aktual olan bugünkü günüçün mövzu budur. Niyə görə? Ona görə ki bu mövzu həm müəllimləri, həm valideynləri, həm də ki həkimləri çox narahat edir. Niyə görə? İntellektual yüklənmədən deməkdir. İntellektual yüklənmə ilk olaraq uşağın fiziki səhhətinə çox böyük qüsurlar yetirir. Yəni ki, bunu bəlkə də heç hiss eləmirik. Bəlkə də biz hiss eləmirik. Yəni, mən sizə bugün açıqlamalar verəcəm əlamətlərini. Yəni, əgər uşaq, indi görün, biz cavanlığımızı yadımıza salanda, deyək ki, məktəb dövrümüzü də, bizim üçün çox gözəl, belə nostalji hissləri keçirik. Niyə görə? Bizim çox boş vaxtımız var idi, biz istirahat edirdik, parka gedirdik, bulvara gedirdik, filan feşman. Amma bizim uşaqlarımız bu deyək ki, belə də nostalji hissləri mən inanmıram ki, yaşayacaqlar bir neçə il bundan sonra. Ona görə ki, psixoloqlar belə bir statistika keçiriliblər və belə bir nəticəyə gəliblər ki, stresi yaradan bir faktor var. Yəni ki, nevrozu yaradan bir faktor var, o da stres. Nədən yaranır bu stres? Vaxtı çatdırmamağımızdan. Yəni ki, biz uşağı veririk musiqiyə, dərnəklərə, hansısa bir fakültətiv dərslərə və nə edirik? Əgər mən səni yönəltmişəmsə bu məktəbə, çox belə proqramı intensiv olan bir məktəbə, hansısa bir məşqələrə, biz uşaqdan onun nəticəsini gözləyirik. Və burada əlbəttə ki, uşaq stresi yaşayır və bizə cavab verə bilmədiyindən nevroza tutula bilər. Bəli. Yəni bunun əlamətlərini biz sadalayaq valideynlərimizə bilirəm ki, öz övladlarında həm bunu müşahidə edirlərsə, tez bunun üçün yəni əlamətləri çoxdur. Biz bunu həm məktəbdə müşahidə etməliyik, həm evdə, həm də ki sosial həyatda. Məsələn, evdə nələr məktəbdən başlayaq. Məktəbdə nələr baş verir? Yəni biz həmişə ünsiyyətdə olmalıyıq müəlliminlə, uşağın müəllimi ilə. Deyək ki, birinci sinifə uşaq getdi. Müəlliməsi şikayətlənirsə əgər, məsələn, dərsdə oturmur, bütün günü parta arxasında fırlanır, dərsə qulaq asmır, ən əsası odur ki, uşaq konsentrasiya oluna bilmir. Diqqətini toplaya bilmir. Yəni, bu birinci faktordur ki, bizə göstərir ki, uşaq haradasa xronoloji bir stres deməzdim, xronoloji yorğunluq keçirir. İkinci faktor, biz uşağı evdə müşahidə edirik. Evdə nələr baş verir? Uşaq səhər, gündüz, səhər yuxudan oyanarkən çox yorğun oyanır. Yəni, elə bil ki, yalnız yenə yatmaq istəyir. Gündüz yuxuya gedir. Amma axşam yatmaq vaxtına gələndə uşaq yatmaq istəmir. Çox, deyək belə də, əksinə aktivləşir. Üçüncü faktor odur ki, qız uşaqlarında təziqi gah qalxır, gah enir. Bu, qız uşaqlarına məhsus bir şeydir. Oğlanlarda nələr baş verir? Yeniyetmə oğlanlar çox agresiv olurlar, kobud danışırlar. Yəni, ətrafındakiləri elə bilin ki, bir çağırış, protest elan edirlər. Yəni, bu da xronoloji yüklənməkdir. Yəni ki, xronoloji yorğunluğun bir fəsadlarıdır. Evdə valideyn, məktəbdə müəllimlər yüklənmiş uşağına necə davranaq? Ən birinci söhbətimizə başlayanda biz nəyi qeyd elədik ki, vaxt çatışmamazlığından, düzdürmə? Bizim fiziki olaraq yorğunluğumuz nədəndir? Ona görə ki, uşaq fiziki olaraq aktiv deyil. Boş vaxtını nə edir uşaq? Kompüter, televizor qarşısında. Əgər boş vaxtını, deyək ki, havada keçirsə, gəzintilərlə keçirsə, uşaqda bu yorğunluq olmayacaq. Mən hətta valideynlərə həmişə tövsiyə edirəm ki, deyirlər ki, Səidə xanım, biz baxçaya getdik, baxçadan sonra uşaq agresivləşdi. Yəni, praktikamızda çox belə rastlaşırıq belə faktorlarla. Uşağım çox sakit idi, amma baxçaya gedəndən sonra bir sual verin müəllimələrə. Uşağınız baxçada özünü necə aparır? Çox gözəl, yəni ki, davranışına söz ola bilməz. Bu nə deməkdir? Uşaq baxçaya gedəndə özünü kontrol eləyir. Yəni, o agresiyasıdır, o ünsiyyətdir filan, bunların hamısını çalışır ki, əlbəttə ki, içində boğur və çalışır ki, ətraf mühitə yaxşı görünsün. Və evə gələndə bütün bu agresiyası
Artıq. Yəni artıq üzə aha çıxır. Bizə üzə çıxır. Ona görə biz nə edirik? Tövsiyəm nədir? Əgər siz bağçadan gəlirsinizsə ya da az yaşlı məktəblidirsə, biz evə gələrkən hansısa bir parkda, kaçelədə, karuseldə mütləq onun o enerjisini atmalıdır. Ondan sonra evə qalxırıq. Belə bir şey olmaz ki, yəni ki biz bağçadan götürdük, evə gətiririk. Bu düzgün bir şey deyil. Biz nə zaman təhlükə siqnalını vurmalıyıq? Yəni mənim uşağım əgər səbəbsiz onun əhval ruhiyyəsi dəyişilirsə, agresivdirsə, iştahası pozulubsa. Rusiyada, məsələn, belə bir statistika keçirilmişlər. Orada qeyd elədilər ki, birinci rübün axırında birinci sinif şagirdləri ya çəkini atırlar, ya əksinə çəki yığırlar, yəni kökəlirlər, ya arıqlayırlar, ya kökəlirlər. Yəni burada mütləq uşağın iştahında hansısa bir problemlər yaranır, yəni dəyişikliklər yaranır. Bu da təhlükə siqnalıdır. Əgər bu şəraitdə uşaq 2 həftədən çox, 2-3 həftə arasında davam edirsə, bunu mütləq biz həkimə müraciət eləməliyik. Və düşünməyin ki, valideynlər, qorxmayın valideynlər ki, mən uşağımı niyə görə həkimə aparım? Yox. Orada sadəcə olaraq onun yorğunluğuna qədər və iş fəaliyyətini daha da gücləndirmək üçün nələrsə deyək ki, həkimini sizə yazacaq. Yəni burada artıq bir şeyə heç ehtiyac da yoxdur. Yalnız siz uşağınıza vitaminlərlə kömək edirsiniz və ən vaciblisi havadır. Yəni biz həmişə mən uşaqlarıma, yəni praktikamdan da irəli gələn bir şeydir uşaqlara, valideynlərə həmişə deyirəm. Əgər istəyirsinizsə, üstün zəkalı uşağı böyüdəsiniz, ağıllı, yəni ki, qavırması yaxşı olan bir uşağı böyütmək üçün mütləq hava. Bunun üçün lazım deyil uşağı gözəl geyindirmək, hansısa bir deyək ki, supermarketlərə filan aparmaq. Yox, hava onlar üçün ən vaciblisi kislorodtur. Bəlkə fikir vermişsiniz, birinci sinif uşaqları otururlar sinifdə əsniyirlər. Yəni bu hipoksiyanın bir əlamətidir, yəni onu bizim həkimlərimiz açıqlama verərlər. Adətən kifayət qədər məktəbdə vaxt keçirirlər, bir 6 saata qədər, sonra da bir 2, 3, bir neçə saat evdə. Bunun bir norması varmı? Yəni nə qədər məşğul olmalıdır uşaq dərslə? Əlbəttə ki, bu normalar var və illər keçdikcə bu normalar dəyişilir. Yəni 20 il bundan əvvəl, 15 il bundan əvvəl bu normalar tam başqa idi. Biz yarım saata 40 dəqiqəyə 10-cu sinif deyək ki, şagirdi dərslərini eləyib bitirə bilərdi. Amma indi normalar əlbəttə dəyişilib. 10-cu sinif uşağı elədiyi normativi bizdə bu dəqiqə 1-ci sinif uşağı yerinə yetirir. Yəni hardasa 1 saat 1-ci sinif uşağı yəni dərslə məşğul olmalıdır. 5-ci, 6-cı sinif 2 saat. 8-9, yəni mən bunu desəm valideynlər bizimlə razı olmayacaqlar əlbəttə ki. Yəni ki 3 saatda 9-cu, 10-cu sinif uşağı nəyə çatdıra bilər? Amma normativlər bunlardır. Bəli, ona görə də təəccüblü deyil ki, indiki zamanədə övladlarımız çox yüklənirlər. Valideynlər bunu nəzərə almasalar ki, övladımız yüklənibdir, kifayət qədər deyil. Bayaqdan sadaladığınız əlamətlər xüsusilə də 2 həftə ərzində, yəni müəyyən bir müddətdə də davam edir. Və bu əlamətləri gözdən qaçırtsalar, bizi psixoloji olaraq övladlarımızı hansı fəsadlar, problemlər gözləyir? Baxın, statistika yenə deyirəm, göstərir ki, birinci sinif uşaqları, az yaşlı uşaqların hardasa 40%-ində gizli nevroz müşahidə olunur. Böyüklərdə, yeniyetmələrdə 80% uşaqlarda gizli nevroz müşahidə olunur. Yəni nevroz bu özü deməkdir ki, yəni birinci psixoloqa necə deyərlər yolumuz nevrozdan başlayır. Burada obsesiyalar ola bilər, obsesiv kompulsiv pozuntular, bu da nevrozun bir əlamətidir. Yəni valideyn hərdən fikir vermir ki, mənim uşağım məsələn hansısa bir qələmi qoyur, götürür, qoyur, götürür, qoyur. Yəni bu özü də nevrozun bir əlamətidir. Yəni bu təhlükə siqnalıdır. Niyə bunu eləyirsən? Niyə bunu bura qoyanda nə düşünürsən? Yəni bizə müraciət eləyəndə uşaqla söhbət eləyən zamanı başqa bir şeylər araya çıxır. Yəni biz korreksiya işimizi davam eləyirik. Baş sponsor Oskar Uşaq Bağçası.
Oskar Uşaq Bağçasında, əziz analar, sizin axtardığınız bütün şərait, bütün rahatlıq övladlarınız üçün yaradılıb. Burada övladlarınıza psixoloq, logoped, rəqs dərsləri, yəni sizin övladınızın sağlam və rahat inkişafı üçün hər nə ehtiyac varsa, hətta pantomim teatrı, xarici dil kursları, hovuz xidməti, hər bir şərait var. Buyurun, gəlin öz gözlərinizlə görün. Hətta sizə bir müjdəli xəbərimiz də var. Deməli, noyabr ayının 15-nə qədər qeydiyyatdan keçən hər bir valideynə ödənişdən 20% endirim 2 ay ərzində olacaq və bu 2 ay ərzində övladlarınız hovuz xidmətindən də pulsuz istifadə edə biləcəklər. Oskar Uşaq Bağçasının çox gözəl bir şüarı var, yerinə düşər deyim. Nağıl kimi bir gələcək bizdən övladlarınıza hədiyə. Baş sponsor Nesquik Kakao. Əziz analar, övladlarınıza xoşbəxt, sağlam, enerjili olmağa imkan yaradın. Bu sadəcə şokoladlı südlü içki ilə olan bir fincan deyil, bu Nesquik-dir. Yeni OptiStart formulu ilə Nesquik südün faydasını vitamin və minerallarla zənginləşdirir. OptiStart-ın tərkibində D vitamini var. Övladınızın sağlam artımı və sümük inkişafı bununla güclənir. OptiStart-ın tərkibindəki dəmir övladınızın sağlam idraki inkişafını sürətləndirir və sink isə immun sisteminin normal fəaliyyətini aktivləşdirir. Unutmayın ki, düzgün başlanğıcla övladınız hər şeyə nail ola bilər. 50-55 dərəcədə 200 ml süd, 2-3 çay qaşığı Nesquik kakao tozu. Kakao tozunu süddə tam həll olunana dək qarışdırın. Həzz alın. Nesli keyfiyyəti. Bəli, Səidə xanım, bəzən adını pis vərdiş qoyuruq. Övladlarımız baxırıq ki, dırnaqlarını yeyirlər, hansısa tiklər, zərərli vərdişlər onlarda aşkarlayırıq. Amma halbuki bunun özü də yüklənmənin nəticəsidir. İstəyərdim bununla bağlı valideynlərimizi məlumatlandıraq. Gözəl sualdır, Sevinç xanım. Nəyə qeyd etmək istəyərdim? Tiklər nədən əmələ gəlir? Biz ailələr, bizim Azərbaycanda mən demək istərdim, qeyd etmək istərdim ki, haradasa uşağın deməli, tərbiyə sistemi düzgün qoyulmayıb. Yəni, ailə var ki, avtoritar, ailə var ki, avtoritet sistemindən qurulur. Bizim ailələrimizin çoxunda avtoritar sistemdir. Yəni, direktiv formada biz uşaqlarımızı tərbiyələndiririk. Mən böyükəm deyənə, mən bunu demişəm, deməli, bu belə olmalıdır. Amma bu düzgün bir şey deyil. Yəni, uşaqlarımız bizə deyə bilmədikləri, eləyə bilmədikləri hansısa bir hərəkətləri, məsələn, bütün günü biz uşağımıza hansısa nöqsanların deyirik, düz otur, əlvi bura qoyma, saçı belə eləmə, çolkavı belə eləmə. Yəni, bunlar hamısı bizə, deyək ki, belə də qayıdıb cavab verməyəndə, yəni, bu tiklər əmələ gəlir. Dırnaq yeməklərdir. Yəni, siz dediyiniz əlbəttə ki, o intellektual yüklənmə bir və paralel olaraq bizim avtoritar və, deyək ki, direktiv sistemimiz onları bu belə hala salır. Onun nəticəsidir, əlbəttə ki. Yəni, çox üzr istəyirəm, uşağınızla ünsiyyəti necə qurmalısınız? Əgər sizin uşağınızın 5-6 yaşı varsa, yəni bu yaşdadırsa, biz uşaqla söhbət eləyəndə mütləq göz kontaktı qurmalıyıq. Uşaq bizə müraciət eləyəndə, onda da biz göz kontaktı qurmayanda uşaq nə düşünür? Mama mənə qulaq asmır. Amerikada belə bir institut var, ana südü ilə qidalanma institutu. Orada nələr baş verir? Yəni, ana klinikadan evə gəlirsə uşağı ilə, hər zaman hansısa bir xanım, medsestra, həkim onu müşahidə edir evdə. Hətta uşağın qidalanmasından çox bir şey asılıdır. Əgər biz uşağı qidalandırırıqsa ana südü ilə və o dəqiqə yerinə qoyuruqsa, öz yerinə, bu uşaqda nələr yaranır? Görün, bir həftəlik uşaq, gələcəkdə siz onda nevrozla görəcəksiniz, öz güvənliyi də aşağı olacaq, yəni streslər olacaq. Nədən bunlar baş verir? Uşaq fikirləşir ki, məni yedizdirdilər, yəni ana öz işini necə deyəli, yerinə yetirdi tapşırığını və qoydu qırağa. Yəni o atılmış, sanki heç kimə lazım olmayan bir əşya kimi özünü hiss eləyəcək. Yəni o yaşdan, bir həftəlik uşaqdan, yəni, o ananın görürüz davranışından oradan gəlir hər bir şey. Bəli, o güvənli bağlanma mütləq vacib şəkildə. Hətta 3-4 aylı uşağı, məsələn, bizim evimizə qonaq gəlir, biz qucağımızda uşağı tutmuşuq. Sizdən qonaq uşağı istəyirsə, biz onu verməyə ixtiyarımız yoxdur.
Yəni siz hiss edirsiniz ki, uşaq sizə yapışıb, sizi qucaqlayır, getmək istəmir. Burada təhlükə siqnalı var ki, məni heç kimə vermə. Yəni burada biz ona qulaq asmalıyıq, yəni verməli deyilik. Biz onu vermiş olarıqsa, gələcəkdə yenə dediyim həmin o güvənsizlik, həmin o stresləri uşaq yaşayacaq. Əziz analar, görürsünüzmü, nə qədər incə məqamlarda bizim övladlarımızın psixoloji sağlamlığı əslində gizlənir və elə buna görə də Xırdalan şəhərində yerləşən Saf Psixologiya Mərkəzinin işçiləri, mütəxəssisləri sizə xidmət göstərirlər və Səidə xanım da bugün bu barədə bizə geniş ətraflı məlumatlar verəcək. Mən bilirəm ki, Səidə xanım, sizin mərkəzdə demək olar ki, psixoloji sferada, yəni uşaqlarımıza hər bir xidmət, hər bir problemlə bağlı xidmətlər göstərilir. Burada Down sindromlu uşaqlarda, autizmli uşaqlarda, hər hansı bir davranış pozuntusu olan uşaqlarda ki, bunlara da indi sadalayacaqsınız hansı xırdalıqlar, problemlər aiddir ki, analar xəbərdar olsunlar və ilk rast gəldikləri məqamda da tez sizin dəstəyinizi alsınlar. Buyurun, eşidək məlumatları alaq sizdən. Bizim mərkəzimizdə loqoped, fizioterapiya, masaj, psixoloqlar, kliniki psixoloq, uşaq psixoloqu, ailə terapiyası və ən maraqlısı odur ki, kommunikativ problemləri olan uşaqlar üçün mən özüm qrup yaradıram. Yəni ki, bu psixoloji trening qruplarıdır. 2013-cü ildə mən Türkiyədə elə bilin ki, staj almışdım. Orada belə bir şey gördüm. Çox gözəl bir təcrübə idi. Deməli, kəkələmə uşaqlardan ibarət bir qrup. Bu qrup nə üçün yaranmışdı? Yəni, bizə niyə var? Vacibdir belə bir qruplar. Uşaq kəkələyəndə onda çox bir böyük bir komplekslər yaşayır. Və uşaq görəndə ki, bir qrupada 10 nəfər hamı kəkələyən uşaqdır, onlar üçün bu problem daha da biraz asanlaşır. Yəni, korreksiya işlərini biraz biz asan... Yüngülləşdiririk. Aha, yəni yüngülləşdiririk. Həmin bir şey... Yəni mən Bakıya gələndən sonra başladım, yəni bizim saf psixoloji mərkəzində bunu tətbiq eləməyə başladım və çox doğrudan da gözəl bir nəticələr alırıq. Kommunikativ problemi olan uşaqların deməli bir qrupası var. Bir həftə biz eləyirik hansısa qorxularla bağlı bir qrup, art terapiya. Yəni ki, nə qədər uşaq şəkil çəkirsə, nə qədər bu incə motorikası, onun zərif motorikası işləyirsə, o qədər uşağın o stresi atılır. Belə, loqopeddir, yəni ki, bilirsiniz ki, kəkələmə uşaqların bu saat sayı daha çoxdur, günü-gündən artır, masajdır, fizioterapiyadır, dediyim kimi, tiklərə gələndə, yəni ki, tiklər də, tikləri mən istərdim ki, bir pis vərdiş kimi qəbul eləməyək. Tiklər əgər 2-3 həftə ardıcılıqla bunlar davam edirsə, mütləq onu mütəxəssisə biz göstərməliyik. Yəni, tiklər bayaq dediyim kimi, nevrozun bir əlamətidir. Bunu siz 6 ay ərzində müşahidə edirsinizsə, bu çətin korreksiya olunacaq. Yəni, mütləq bu yenə də yüklənmənin, yenə də intellektual yüklənmənin, fiziki yüklənmənin deməzdim, ona görə ki, uşaqlarımız çox az fiziki yüklənirlər, haradasa daha çox pasivdirlər. Yəni ki, fiziki aktivliyi aşağı olmasından irəli gələn bir şeylərdir. Bəli, əziz analar, sizlər üçün ən dəyərli məlumatları düşünürəm ki, çatdırmaqdadır mütəxəssisimiz və elə gəlin, analarımıza maraqlı olan bir mövzunu da bugün aydınlaşdıraq. Görək, həmin o yüklənən övladlarımıza təxmini bir gün rejimi düşünək, məsələn, orta statistik bütün uşaqları məktəblərə aid edə biləcəyimiz bir rejim olsun və görək, uşaqlarımız günün necə keçirsə, onlar daha az yüklənərlər və yaxud da ki, o yüklənmənin nəticəsindəki alacaqları o zərərdən xilas olmuş olarlar. Bizim uşaqlarımızın çoxunu, yəni mən saf psixoloji mərkəzə gələn uşaqların, analardan belə bir təcrübəm var ki, yəni uşaqların çoxunun rejimi yoxdur. Gün rejimi yoxdur. Bunu biz özümüz hətta uşaqla, valideynlə oturub rejimi quraşdırırıq valideyn üçün, uşaq üçün və birgə. Yəni ki, bu saatda sənə daha nə xoş deyiləmək. Yəni, hər bir şey uşağa maraqlı gəlsin deyənə. Belə bir şey olmasın ki, saat 8-də sən yatmalısan filan filan. Əvvəl bunu birgə bir iş qururuq, sonra o rejimi elə bilin ki, ona tətbiq edirik. Rejim mütləq lazımdır hiperaktiv uşaqlara. Bizə Mərkəzə gələn uşaqları ilk olaraq biz hiperaktivliyin dəyərləndiririk, yəni testləşdirməklə hansı səviyyədədir, diqqət əksikliyi varmı, hiperaktivliyi varmı və ilk olaraq onlara rejim daha vaciblidir. Niyə görə? Hiperaktiv uşaq günün ardıcılığını bilməlidir. Məsələn, mən saat 9-da yuxudan oyandım, saat 10-da yeməkmi yiyirəm, saat 11-də dərsə gedirəm falan. Hiperaktiv uşağın ardıcılıq, vizual deyək ki, belə də görüntüsü olmasa,
onun təsəvvürü olmasa ki, məktəbdən sonra mən nə etməliyəm və yaxud məktəbdən gəldi. Hiperaktiv uşağın anasının deməli ixtiyarı yoxdur ki, uşağı götürsün, harasa aparsın. Niyə görə? Biz əvvəlcədən planlaşdırırıq. Oğlum ya da ki, qızım, sən bu gün məktəbdən gələndən sonra biz yemək yiyəcəyik və nənəgilə gedəcəyik. Nənəgildən qayıdandan sonra biz, deyək ki, harası, məsələn... Bunu bir gün əvvəldən mi planlaşdırır, yoxsa ümumiyyətlə bir rejim olur və həftənin günlərinə görə elə davranır? Əgər siz, yəni ki, bu gün ərzində, yəni bu rejiminizdə yox idisa, deyək ki, bu qonaqlıqdır, filandır, bunu siz əvvəlcədən uşağı xəbərdarlıq eləməlisiniz. Yəni, uşaq üçün ən böyük, hiperaktiv uşaq üçün stres odur ki, yəni ardıcılıq olmamaq, yəni plansız bir həyat. Səidə xanım, gəlin sonda analarımıza bir qısa olaraq məsləhət verək, görək onlar mümkün qədər övladlarını çox məşğuliyyətlərə, məşğələlərə yönləndirməyə çalışırlar və görək nə qədər, nə dərəcədə yükləyə bilər analarımıza məsləhətinizi eşidək. Bizə mərkəzə müraciət edəndə valideynlər biz nə edirik? Uşağın testləşdiririk və uşağın güclü və zəif tərəflərini tapırıq. Güclü tərəfi nə deməkdir? Əgər sizin uşağınızda hansısa bir rəsm bacarıqları varsa, şeir yazır, kitab yazır, nağıl yazır, yəni skazka terapiya falan. Biz onu nə edirik? Uşağın o güclü tərəfini daha da deyək ki, sərtləşdiririk və valideynə başa salırıq ki, sizin boş vaxtınızda daha yaxşı olardı ki, uşağın maraqları, yəni ona nə xoş gəlirsə, o deyək ki, o kurslara, o istiqamətdə yönəlsin uşağını. Biz əgər özümüz musiqiyə getməmişiksə, düşünürük ki, mənim uşağım mütləq musiqiyə gedəcək. Biz özümüz gimnastika getməmişiksə, mənim qızım mütləq gimnastika gedəcək. Yəni, bu səhv bir düşüncədir, düzgün düşüncə deyil. Gəlin, indi valideynlərimizə bir mesaj da verək. Sağlam davranış, sağlam düşüncə deməkdir. Valideynin nə qədər düşüncəsi sağlam olsa, o qədər uşaq bizim əksimizdir, güzgümüzdir. Yəni, mən özüm istədiyim kimi uşağım olmağına görə mən öz düşüncəmi dəyişməliyəm. İlk öncə öz üzərimdə işləməliyəm. Təşəkkür edirəm Səidə xanım gəldiyiniz üçün. Çox maraqlı, ətraflı məlumatlar verdiniz. Əminəm ki, valideynlərimiz də faydalanacaqlar. Çox sağ olun dəvətinizə görə. Əziz analar, bax belə, sizin özünüzün və övladlarınızın tam şəkildə qayğı görəcəyi və dəstək görəcəyi psixoloji mərkəzi, saf psixoloji mərkəzi sizə təqdim edirik, Xırdalan şəhərində yerləşən. Burada siz psixoloji problemlərlə bağlı, demək olar ki, hər növ problemlə bağlı dəstək, mütəxəssis tapa bilərsiniz. Buyurun, yönlənin və müraciət eləyin mütəxəssislərimizə. Əminəm ki, razı qalacaqsınız. Baş sponsor Oskar Uşaq Baxçası. Əgər uşaqlarınız orta məktəbə, ibtidai sinifə hazırlaşırsa, bu hazır kurslarını da Oskar Uşaq Baxçası sizə təmin edir. Övladlarınız ibtidai sinifə gedirsə, ibtidai sinif dərs hazırlıqlarını dərsdən sonra Oskar Uşaq Baxçasında sizə təşkil edir bu hazırlıqları və iki dəfə qidalanma, iki dəfə istirahət, iki dəfə səyahət də uşaqlarınıza təmin olunacaq. Və unutmayaq ki, oktyabr ayının 1-dən etibarən sizin övladlarınız xarici dildə təhsil alsın deyə ingilis dilli qrup yaradılıbdır. Və bu qrupda sizin övladınız öz ana dili kimi ingilis dilində danışacaq. Buyurun, Oskar Uşaq Baxçasını ziyarət edin, öz gözlərinizlə görün. Nağıl kimi bir gələcək bizdən övladlarınıza hədiyə. Hansılardır? Sani səslər. Biz səslər.
Aferin. Biz uşağı bağça qurmaq istəyəndə bir neçə bağça baxdıq gəzdik Bakı şəhərində. Axırda Oskar bağçasında dayandıq. Oskar bağçasında peşəkar müəllimlər çalışır. Bu bizə sübut olub. Uşağın inkişafı göz qabağındadır. Ona görə Oskar bağçasında mən əslər görərdim. Üzüm üçün valideynlərə məsələtərim ki, uşaqlar Oskar bağçasına gətirirlər. Baş sponsor Nesquik Kakao. Əziz analar, övladlarınıza xoşbəxt, sağlam, enerjili olmağa imkan yaradın. Bu sadəcə şokoladlı südlü içki ilə olan bir fincan deyil, bu Nesquik'dir. Yeni OptiStart formulu ilə Nesquik südün faydasını vitamin və minerallarla zənginləşdirir. OptiStart'ın tərkibində D vitamini var. Övladınızın sağlam artımı və sümük inkişafı bununla güclənir. OptiStart'ın tərkibindəki dəmir övladınızın sağlam idraki inkişafını sürətləndirir və sink isə immun sisteminin normal fəaliyyətini aktivləşdirir. Unutmayın ki, düzgün başlanğıcla övladınız hər şeyə nail ola bilər. 50-55 dərəcədə 200 ml süd, 2-3 çay qaşığı Nesquik kakao tozu. Kakao tozunu süddə tam həll olunana dək qarışdırın. Həzz alın. Nesli keyfiyyəti. Bəli, sağlamlıq deyəndə elə birinci növbədə qidalanmaq yada düşür. Çünki sağlam yaşamağın təməlini sağlam qidalanma təşkil edir. Bugün studiyamızın qonağı var. Sağlam qidalanma ilə bağlı bizə dəyərli məsləhətlər verəcək. Endokrin Mərkəzinin həkim endokrinoloqu Venera xanım Cəmilova. Hoş gəlmişsiniz. Biz əminik ki, bugün sizdən analarımızın eşidəcəyi, yəni o suallarına cavab tapacağı çox məlumat var və istəyirəm keçid alaq suallarımıza. Venera xanım, övladlarımızın sağlam qidalanması üçün əsas hansı amillərə fikir verməliyik? İlk növbədə onu qeyd edim ki, bütün xəstəliklərdə, bütün xəstəliklərin əsasında olduğu kimi endokrinoloji xəstəliklərin də, yəni hormonal pozğunluqların da əsasında düzgün qidalanmama durur. Məktəblilər, xüsusən də ibtidai sinif şagirdləri, yəni məktəbə ilk qədəm qoyan uşaqlar, birinci siniflər, onlar yəni bağça yaşından məktəb yaşına qədəm qoyurlar. Ona görə məktəbə ilk qədəmlərini qoyduğun zaman səhərlər gün rejimlərini elə qurmalıdırlar ki, yəni səhər mütləq məktəbə getdikləri zaman qidalansınlar. Yəni, mütləq səhər yeməyi yeyilməlidir. Yəni, böyüklərdə olduğu kimi uşaqlarda da mütləq səhər yeməyi yeyilməlidir. Çünki səhər yemək yeməsələr uşaqlar gün ərzində onlar yaddaş pozunluqları, yaddaşın zəif olması, diqqət pozunluqları, yəni müəllimə diqqətlə qulaq asmama kimi, həmçinin gün ərzində, günün sonuna yaxın onlarda yorğunluq, halsızlıq olacaq. Mütləq səhər yeməyi yeyilməlidir. Lakin səhər nə yeməlidir uşaqlar? Mütləq onların səhər qidalanmalarında zülal, yəni yumurta, pendir,
ağ pendir, yumurta, süt mütləq rasyonlarında olmalıdır. Gəlin səhər yeməyinin rasyonlarını böləyək. Təxminən birinci səhər yeməyinə və ikinci səhər yeməyinə nələr qəbul eləməlidirlər və yaxud da hansı miqdarda o kalori fərqini deyək ki, valideynlərimiz üçün də aydın olsun. Yəni, tutaq ki, övlad məktəbə getməmişdən, yollanmamışdan əvvəl nə qədər qida qəbul eləyə bilər və yaxud da hansı rasyonunda qida növləri olmalıdır? Məsələn, həftədə 3-4 dəfə yumurta, bir yumurta mütləq yeyilməlidir. Məsələn, bir gün bir yumurta yanında qoz və yaxud da badam, ərik, ərik qurusu. Bu qoz, badam, ərik qurusu bunlar yeyilən zaman o uşağın gec acmağına, yəni uzun müddət bunlar uşağı tox tutacaq. Yumurta, süd və yaxud da bir gün yumurta əvəzinə pendir, süd, doğranmış çörək, 2 dilim doğranmış çörək, yanında mütləq pomidor, xiyar və yaxud da zeytun olmalıdır. Quru meyvələr olmalıdır, bir stəkan meyvə şirəsi və yaxud da ki, süd, çay və yaxud da çay uşaq qidalana bilər. 3-4 saatdan artıq uşaq ac qalmamalıdır. Çünki 3-4 saatlıq acdıqdan sonra qidalanmalıdır. Uzun müddət uşaq ac qalsa, evə gəldiyi zaman mütləq çox yiyəcək. Bu da yəni artıq çəkə almasının səbəb ola bilər. Ona görə səhər yeməyi yeyəndən sonra 2 saatdan sonra uşaq məktəbdə nəsə yemək üçün analar tərəfindən qoyulmalıdır. Bu tədarükə nə daxildir? Yəni ora çantalarına nə yerləşdirməli? Yəni uşağın məktəbdə hazır qidalarla qidalanmaması üçün məktəblinin çantasına çörək arasında pomidor, xiyar, pendir və yaxud da ki bir porsiya meyvə qoya bilər. Yəni, bir dəfə mandarin, bir dəfə apelsin, bir dəfə alma, bir dəfə armud. Yəni, mövsümə uyğun meyvə qoya bilər. Hər dəfə fərqli meyvələrimi qoysaq yaxşı olar? Bəli, çünki meyvələri qarışıq şəkildə yemək məsləhət deyil. Hər yemək arası bir porsiya meyvə qəbul olunmalıdır. Ya qatıq, ya süd uşaq qəbul edə bilər. Valideynlər çağırsınlar ki, məktəbdə uşaqların qidalanması üçün evdən hazır məhsullar qoysunlar. Çünki marketlərdə satılan məhsulların tərkibində ona xüsusi dadlar vermək üçün əlavələr, qatqılar qatılır və bu qidalarla uşaqlar qidalanan zaman artıq evə gəldiklərində analarının onları üçün hazırladığı yeməklərin dadı xoş gəlmir. Artıq onlar hazır məhsullardan qidalanmaq istəyirlər. Bunlar da yəni kimyəvi olduğu üçün uşaqlarda gələcəkdə hormonal pozunluqlara qədər gətirib çıxarda bilir. Yəni onlar hazır məhsullardan çox qidalanırlar və çox yemək istəyirlər və bu da artıq çəki uşaqların artıq çəki almasına səbəb olur. Həmçinin bu hazır sularda məsləhət deyir qəbul etmək. Çünki bunlar qazlı suların tərkibində olan maddələr mədə bağırsaqdan süd məhsullarının tərkibində olan kalsiumun sorulmasını ləngidir. Bu da gələcəkdə uşaqlarda kalsi çatışmazlığı, erkən osteoporozun hətta yaranmasına gətirib çıxarda bilər. Məktəbdən sonra evə gəlir, xüsusilə də çox ac, yorğun və bu vaxt onu biz qidalandırmalıyıq. Ev yeməkləri təbii ki hazırlayırıq. Amma bundan əlavə, yəni bir əlavəniz varmı ki, hansısa bir məhsulu xüsusilə daha çox günorta yeməyində onların istifadəsi zəruridir? Mütləq uşaqların qidalanmasında ət olmalıdır. Yəni, balıq əti, toyuq əti və yaxud da ki, can əti, mal əti. Mütləq ətin yanında qarnir olmalıdır. Yəni, düyü, qreçka, makaron, vermişil və yaxud da kartof. Ətlə yanaşı bunları qəbul edəndə uşaqlar mütləq meyvə tərəvəzdən də istifadə etməlidirlər. Yəni, ətin, karbohidratın yanında mütləq olaraq tərəvəz də olmalıdır, mütləq ayran da olmalıdır. Bu ət olanda çörək yeyilməlidir mütləq. Əgər ət yoxdursa, qarnir varsa, çörəsiz də qəbul etmək olar. Lakin 2-3 saatdan sonra mütləq bir dəfə də ara yemək olmalıdır. Yəni, məktəbli gün ərzində 5-6 dəfə qidalanmalıdır. Yəni, yenə deyirəm, məktəbli 3-4 saatdan artıq ac qalmamalıdır. İkinci ara yeməyində də porsiyalar önəmlidir. Yəni, nə qədər həcmi kiçik olarsa, düşünürəm ki, o qədər daha tez-tez aralıqlarla. Bəli, aclıq hiss eləyəcək uşaq. İkinci ara yeməyində saat, yəni səhər yeməyi 9-a kimi olmalıdır. 11-də mütləq yenə ara yemək olmalıdır. 2-yə, maksimum 3-ə kimi gün
günorta yeməyi yeyilməlidir. Axşam saat 4-də yenə ara yemək olmalıdır. Ara yemək vaxtıdır. Yenə uşaq meyvə yeyə bilər, süd yeyə bilər, qatıq qəbul edə bilər. Axşam 6-ya 7-ya kimi axşam yeməyi yeyilməlidir. Axşam 10-da da mütləq uşaq süd və yaxud da qatıq qəbul etməlidir. Yəni, axırıncı yeməyə axşam saat 10-da olmalıdır. Yəni, gün ərzində uşaq çalışmalıdır ki, 2 stəkana qədər süd qəbul eləsin və yaxud da uşaq süd xoşlamırsa, ona əvəz edə bilər digər süd məhsulları ilə. Qatıqdır, pendirdir, kəsmikdir. Yəni, uşaq kalsi mütləq qəbul etməlidir. Kalsi ilə yanaşı da D vitamini mütləq qəbul olunmalıdır. Çünki bizim şəraitlə əlaqədar olaraq yayda günün altında, yəni az qalır, uşaqlar eləcə də böyüklər. Ona görə də D vitamini çatışmazlığı çox geniş yayılmışdır. Bütün xəstəliklərində, yəni bütün immun sisteminin əsasında D vitamini durur. Ona görə may ayından, oktyabr ayının axırına kimi mütləq uşaq gün almalıdır, yəni zaqar almalıdır. Bununla da yanaşı kalsiumdan zəngin qidalarına çox istifadə etməlidir. Yəni, gün ərzində bir kibrit qutusu qədər pendir, süd, qatıq, kəsmik və yaxud da ki, digər qidalardan aldığımız kalsium qəbul olunmalıdır ki, gələcəkdə kalsi çatışmazlığının qarşısı alınsın. Çünki kalsi çatışmazlığı gələcəkdə erkən osteoporoza, yəni uşaq inkişaf edən orqanizmdir. Ona görə də məktəbli düzgün qidalanmalıdır ki, onda fiziki, əqli inkişaf normal geçsin. Gələcəkdə xəstəliklərin yaranmasının qarşısını almaq üçün mütləq uşaqlar düzgün qidalanmalıdır. Hansı endokrinoloji problemlərə rast gəlirik uşaqlarda? Düzgün qidalanmama, uşaqlarda az hərəkətlilik, yəni onlar günün çox hissəsini televizorun qarşısında, sosial şəbəkələrdə, kompüterlərlə, telefonlarla keçirirlər. Ona görə az hərəkətlilik, düzgün qidalanmamaq, şəkərli diabetin uşaqlarda, yəni ikinci tip diabet, yəni böyüklərdə rast gəldiyimiz diabetin artıq 10 yaşında, 15 yaşında, 14 yaşında uşaqlarda praktikamızda biz rast gəlirik. Ona görə də mütləq uşaqlar gün ərzində gün rejimini düzgün təşkil etməlidir. Yəni, onlar həyətdə oynamaqla, hazır məhsullardan az istifadə etməklə gələcəkdə şəkərli diabetin qarşısını almaq olar. Bir də qalxan bənzər vəzinin az çalışması və yaxud da yəni funksiyasının zəifləməsi, əksinə funksiyasının artmasına da uşaqlarda çox rast gəlirik. Bu da yod çatışmazlığından da yaranır. Ona görə tərkibində yod olan məhsullardan çalışmalıdırlar, uşaqlar çox istifadə etsinlər. Bu əsasən dəniz məhsullarıdır, xurma, feyxua, qoz tərkibində yod çoxdur. Yəni, uşaqlar qidalanmasında bunlara üstünlük verməlidirlər. Uşaqlarda nə cür analar aşkar edə bilərlər qalxana bənzər vəzinin funksiya pozunluqlarını. Yəni, qalxana bənzər vəzinin funksiyası artdığı zaman uşaqlar əsəbilik, çəkinin verməsi, oyanıqlıq, tərləmə aşkarlanır. Lakin qalxana bənzər vəzinin hormonal çatışmazlığı zamanı bunun əksinə olaraq uşaqlar kökəlmə, dəri quruluğu, üzündə, gözündə şişkinlik kimi simptomlar ola bilir. Sonda analarımıza onu məsləhət vermək istəyirəm ki, həqiqətən müasir dövrün bəlası sayılan şəkərli diabetdən uşaqlarımızı qorumaq üçün mütləq olaraq uşaqları az hərəkətlilikdən düzgün az hərəkətlilikdən uzaq tutmaq, düzgün qidalanmasına fikir vermək, yəni hazır məhsullardan, qazlı içkilərdən, fast foodlardan uzaq tutmaq lazımdır ki, gələcəkdə onların şəkərli diabetdən qoruya bilək. Bir də uşaqlarda bayaq sadaladığım əgər simptomlar xəstəliyin əlamətlərini aşkar edirlərsə, həkimə vaxtında müraciət etmək lazımdır. Çox gözəl, təşəkkür edirəm Venera xanım studiyamıza gəldiyiniz üçün və əminəm ki, analar məsləhətlərinizdən faydalanacaqlar. Sağ olun. Çəkiliş aralarındakı bu rahatlığımızı təmin elədiyi üçün yumşaq mebel dəstinə görə Layla Mebel evinə çox təşəkkür edirik. Əziz analar, verilişimizi izlədiyiniz üçün təşəkkür edirik. Əgər bizimlə əlaqə saxlamaq istəyirsinizsə, sosial şəbəkələrimizdən, Facebook və Instagram hesabımızdan bizə öz suallarınızı yönləndirə bilərsiniz. Sizi maraqlandıran mövzularla bizə müraciət edə bilərsiniz. Bir-birindən maraqlı yeni mövzularda görüşmək üzrə. Sağ olun. Verilişin baş sponsoru Oskar Uşaq Bağçası. Verilişin baş sponsoru Nesquik Kakao.